cəmiyyətdə baş verən qlobal iqlim dəyişmələri bəşəriyyət üçün qaçılmaz bəlalar yaradıb. Azərbaycanda bu məsələyə həssas yanaşma var. Təsadüfi deyil ki, ekoloji mühitin sağlamlaşdırılması dövlət siyasətində prioritet sahəyə çevrilib və problemin həlli ölkə rəhbərliyinin daim diqqətindədir. Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetdən biri təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyən edilib. Ətraf mühitin sağlamlaşdırılması, yaşıllıqların bərpası və artırılması, su ehtiyatlarından və dayanıqlı enerji mənbələrindən səmərəli istifadənin təmin edilməsi istiqamətində işlər aparılır. Azərbaycan neft-qaz ölkəsi kimi bu sahədə də özünü göstərəcəkdir və hər kəs dünyada bir də görəcək ki, bizim gündəliyimiz yaşıl enerji ilə bağlıdır və yaşıl enerji növlərinin yaradılması və yaşıl enerjinin dünya bazarlarına nəqli hal-hazırda bizim enerji siyasətimizin prioritetidir. Bu reallıqdır və bütün dünya bunu bir daha görəcək. Növbəti illərdə qısa müddət ərzində yaşıl enerji şəbəkəmizin gücləndirilməsini təmin edəcək dövlət proqramının icrası planlaşdırılır. Mastar şirkəti ilə icra edilən layihələr də buna misaldır. Bununla yanaşı da bir çox digər investisiya təklifləri var ki, onların bəziləri artıq icra mərhələsindədir. Ötən ilin oktyabr ayında regionun ən böyük günəş elektrik stansiyası istismara verildi və bura 262 milyon xarici investisiya cəlb olundu. Bərpa olunan enerji mənbələri yalnız günəş və küləklə məhdudlaşmır, eyni zamanda geotermal enerjidən istifadə sahəsində və bununla yanaşı bir sıra dəstəkləyici tədbirlərin həyata keçirilməsi üçün məxsusən indi çox ciddi böyük bir layihəyə start verilir. Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan artıq yaşıl enerji zonası kimi elan olunub. Qarabağ və Şərqi Zəngəzur ərazilərində hidroenerji potensialı fəal şəkildə inkişaf etdirilir. Artıq 170 MW gücündə olan hidroelektrik stansiyaları istismara verilib. İşğaldan azad olunan ərazilərdə qurulan hidroelektrik stansiyaların gücünün bir neçə ilə 500 MW-a çatması planlaşdırılır. 2030-cu ilin sonuna qədər Azərbaycanda 5000 MW-a yaxın bərpa olunan enerji növləri, yeni enerji növləri yaradılmalıdır. Əsasən günəş və külək və hidro su elektrik stansiyaları. İqlim dəyişikliyi məsələlərinə də öz tövbəmizi vermiş olacaq. Xüsusilə nəzərə alsaq ki, Azərbaycan bu il COP29 dünya miqyasında ən böyük beynəlxalq konfransının ev sahibliyini edəcəkdir. Ona görə bərpa olunan enerji növləri ilə bağlı bizim hədəflərimiz aydındır. Ölkəmizdə yaşıl enerjiyə keçid istiqamətində görülən işlər COP29 kimi mühüm iqlim tədbirinə ev sahibliyi etməyimizin heç də təsadüfi olmadığını göstərir. Qlobal iqlim dəyişmələrinin baş verdiyi bir dövrdə ekoloji vəziyyətin yaxşılaşdırılmasına xidmət edən addımlardan biri də ağac əkmə kampaniyalarıdır. Bundan başqa işğaldan azad olunan ərazilərdə aparılan bərpa quruculuq işləri çərçivəsində ekoloji layihələrin həyata keçirilməsi ilə ermənilərin ekosistemimizə vurduqları ziyan aradan qaldırılır. Yaz əkim mövsümündə 2 milyon yarım ağacın əkilməsi artıq təmin olunacaq qeyd elədiyim kimi və payız əkin mövsümündə də yerdə qalan 2 milyon yarım əkilməsi planlaşdırılıb. Bu ölkə ərazisində yaşıllıqlarla bağlı görülən işlər bilirsiniz cənab prezidentimizin daim diqqət mərkəzindədir. Həm olsun Abşeron yarımadasının ekoloji vəziyyətinin yaxşılaşdırılması, yaşıllıqların artırılması, həm olsun ölkə ərazisində meşə zolaqlarının genişləndirilməsi, meşə bərpa işləri və yaşıl zolaqlarının artırılması. Ölkəmizdə ətraf mühitin qorunması istiqamətində görülən mühüm tədbirlər əhalinin sağlamlığının möhkəmləndirilməsinə yönəlib. Elə bu istiqamətdə paytaxtda və regionlarda yaşıllıq zolaqları və bu cür parklar salınıb. Prezident İlham Əliyev tərəfindən ekoloji problemlərin həlli istiqamətinə xüsusi diqqət və qayğı göstərilir. Elə bunun nəticəsidir ki, sosial-iqtisadi həyatımızdan əldə olunan mühüm nailiyyətlər ətraf mühitin yaxşılaşdırılmasına yönəlib. Nuray Mustafa, Nicat Qasımov, Astır Xəbər.